Ermənistanda hökumətin istefasını tələb edən müxalifət tərəfdarları bugündən mayın 2-sindən itaətsizlik aksiyasına başlayıblar. Gecəni paytaxt Yerevandakı Fransa meydanında çadırlarda gecələyən etirazçılar səhər saatlarından şəhərin mərkəzində onlarla küçəni bağlamağa çalışıb, bunun üçün zibil qablarından, oturacaqlardan istifadə ediblər. Polis isə açıqlama yayıb ki, bugün səhərdən Yerevanın mərkəzində nəqliyyatın hərəkətini dayandırmağa çalışarkən həbs edilən müxalifət tərəfdarlarının sayı 180 nəfər keçib. Parlamentdəki müxalif deputat blokunun üzvü, parlamentin vitse spikeri İşxan Saqateliyan jurnalistlərə deyib ki, mübarizə dayanmayacaq, hər şey plan üzrə, xalqın tələbinə uyğun gedir. Müxalifətin küçə etirazları 2 həftə öncə Başnazir Nikol Paşinyanın Qarabağ bəyanatından sonra başlanıb. Ermənistan müxalifəti indiki hakimiyyətin Qarabağ məsələsində Azərbaycana güzəştə getmək istədiyini bildirir. Ona görə də onlar Başnazir Nikol Paşinyanın ictimai təzyiq yolu ilə hakimiyyətdən devrilməsini tələb edirlər. Yerevanda Beynəlxalq Münasibətlər və Təhlükəsizlik İnstitutunun eksperti Ruben Mehrabyan isə hazırki müxalifətin bu gücdə olmadığını düşünür. İndi Yerevanın küçələrində baş verənlər bir stəkan, hətta yarım stəkan suda burulğandı. Baş verənlər sosial tələbdən irəli gəlməyib və heç bir sosial bazası yoxdur. Ona görə də böyük ehtimal ki, başladığı kimi də bitəcək və Ermənistanda güclərin fundamental müəyyənləşməsinə təsir etməyəcək. Onların qarşılarına qoyduqları məqsədləri reallaşdırmaq üçün resursları və sosial bazaları yoxdur. Ona görə də onlarda heç nə alınmayacaq. Ruben Mehrabyan düşünür ki, hazırki etirazlar Azərbaycanla Ermənistan arasında sülh danışıqlarının başlanması istiqamətində yaranan cəhdlərə də mənfi təsir eləyə bilməyəcək. Bu arada Qarabağ üzrə sülh nizamlanması istiqamətində tərəflər arasında növbəti görüş elə bugün mayın 2-sində Brüsseldə keçirilir. Mayın 13-də isə Azərbaycan, Rusiya və Ermənistan xarici işlər nazirlərinin Düşənbədə görüşü gözlənilir. Ötən ay ölkə liderlərinin Brüssel görüşündə sülh danışıqları üçün hazırlıqlara başlamaq razılaşdırılıb. 2020-ci ilin payızında Qarabağda atəşkəs razılaşması ilə müharibə dayansa da, hələlik Azərbaycanla Ermənistan arasında son 30 ildə davam edən münaqişədə yekun sülh razılaşması əldə etmək mümkün olmayıb.